keçid alaraq İspanya La Ligasına və La Ligada Barcelona Atletico Madrid görüşü keçiriləcək. Anten FM-dən idman spikeri Səmra qoşulub efirə və gəlin onun fikirlərini alaq. O Barcelona Atletico Madrid maçı üçün öz proqnozlarını səsləndirək, görək nə düşünür və mən xüsusilə bildirmək istəyirəm, xanımlar proqnoz məsələsində olduqca diqqətli olurlar, çox incə detallara fikir verirlər. Məsələn, keçən dəfə Nərminzadə Real Madrid Ajax qarşılaşması üçün 3-1-4-1 hesabını gözlədiyini bildirdi. Elə maç 4-1 hesabı ilə də yekunlaşdı. Görək Səmra bu maçı nə düşünür və proqnozlarını eşidək onu. Salam, mən Səmra. Radio Antenası Kostikir. Barcelona Atletico Madrid hakkında proqnozlarımı verəcəm. Barcelona 43 xalla yenildi. Onu isə Atletico Madrid yenilir. 37 xalla. Barcelona Atletico Madrid komandalarının qarşılaşma statistikalarına nəzər salsaq. 2008-ci ildən bu yana onların arasında yəni ki, çox olmayıb. Barcelona'nın daha çox üstünlüyü şahid oldu və Atletico Madrid Real meydanında gələbə çalıb, ona daha çox Barcelona üstünlüyü oldu, aralarında heç çox olmayıb. Və son oyunlara nəzər salındı ki, Barcelona'nın qələbələrini qeyd eləmək olar. Lionel Messi'nin oyunların sayını artırmasını nəzərə alaraq, Barcelona'nın qələbə qazanacağını demək istərdim. Atletico Madrid'dən qarşılaşmada 2 qoldan artıq olacaq. Barcelona'nın qələbəsi. Bu Səmradır və Barcelona'nın qələbəsini gözləyirəm. Qeyd elədi, 2 topdan daha çox gol gözləyir. Deməli, üst seçiminə üstünlük verir Səmra. Və biz növbəti həftəni gözləyəcəyik. Təbii ki, bu proqnoz görək özünü nə dərəcədə doğrulacaq.